Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu turşu əsas nəzəriyyələridir. Maraqlıdır ki, ilk öncə sual ola bilər ki, niyə belə bir mövzuyə ehtiyac duyulur? Yəni niyə biz turşu əsas nəzəriyyələri ilə tanış olmalıyıq? Əslində təcəbbürli gəlməsin sizə, biz orta məktəb kimya kursu ərzində bu nəzəriyyələrin hər birinə toxunuruq. Yəni hər biri haqqında Mənim özvarın içində qısa məlumat verilir. Sadəcə biz bunların adlarını bilmirik. Yəni mən də istədim ki, özünə toxunduğumuz, lakin adını bilmədiyimiz bu nəzəriyyələri bir ümumiləşdirim, bir video çarxı toplayım və bundan sonra siz mövzulara nəzərdən keçirəndə hansı nəzəriyyəyə əsasən turşu əsasları izah etdiyinizi biləsiniz. İlk öncə 7-ci sinif kimyası turşularla tanışlıqla başlayır. Orda bu nəzəriyyələrin heç birinə məlumat verilmir. 8-ci sinif kimyasına gəldiyimiz zaman ilk öncə sizə elektrolitik dissosiasiya nəzəriyyəsi haqqında məlumat verilir və pH-ı izah etmək lazım olanda siz pH-ı solv sistem nəzəriyyəsi üzərindən izah edirsiniz. 10-11-ci sinifə gəldiyimiz zaman karbokationların əmələ gəlməsini, yəni yüklü karbon hissəciklərinin əmələ gəlməsini əslində proton nəzəriyyəsi ilə izah edirsiniz. Kompleks birləşmələrdən danışarkən isə orada duz əmələ gəlmə proseslərini bəzi hallarda elektron nəzəriyyəsi ilə izah edirsiniz. Yəni bütün bu nəzəriyyələrin hamısına müəyyən mənada siz toxunursunuz. Amma Nə zaman hansı nəzəriyyəni, harda istifadə etdiyinizi bilmirsiz. Bəs yaxşı, turşu əsas nəzəriyyələri nədir? Əslində turşu əsas nəzəriyyələrin mahiyyəti odur ki, turşu nədir və əsas nədir suallarına cavab versin. Bəli, çox maraqlıdır ki, turşunun və əsasın nə olduğunun konkret bir cavabı yoxdur. Biz məsələn turşu əsası haqqında öyrəndiyimiz qısa məlumatlarla deyə bilərik ki, turşular tərkibində metal laviz ola bilən H müsbət ionu saxlayır və əsaslar OH ionu saxlayır, OH mənfi ionu. Və burada bu cavab heç də düzgün deyil. Çünki indi bu video ərzində siz öyrənəcəksiniz ki, tərkibində H və OH ionları olmadan belə maddələr turşu və ya əsas xüsusiyyətləri göstərə bilirlər. Beləliklə biz başlayırıq. İlkin nəzəriyyəmiz hamınıza da yaxşı tanış olan elektrolitik dissosiasiya nəzəriyəsidir. Elektrolitik dissosiasiya nəzəriyyəsinin mahiyyəti ondan ibarətdir ki, Bu nəzəriyyə deyir ki, suda məhlulda hissəsə sə zamanı H müsbət ionu əmələ gətirən maddələr turşulardır. OH mənfi ionu əmələ gətirən maddələr isə əsaslardır. Yəni bu 8-ci sinif kimya kursunda bütün orta məktəb şagirlərini öyrədilər nəzəriyyədir. Bu nəzəriyyə turşuların bütün xassələrini onlarda olan H müsbət ionunun varlığı ilə izah etməyə çalışır və neytrallaşma reaksiyalarını isə H və OH ionları arasında baş verən bir e, reaksiya kimi nəzərdən keçirir və buna aid də biz duzların hidrolizində, orada qısa ion tənliklərinin tərtibində vesaire mevzularda bu tenliği de biz görebiliriz. Ama elektrolitik tesisse nezeriyesi o kadar da mükemmel bir nezeriye değil. Əvvəla ona görə ki, onun bəzi çatışmazlıqları var. İlk olaraq çatışmazlıq ondan ibarət digər turşular və əsaslar disosiasiya etmədən də reaksiya daxil olub duz əmələ gətirə bilirlər. Buna aid bir çox faktlarımız məlumdur. Bundan sonra H və OH ionlarının iştiraki olmadan duz əmələ gəlmə prosesinə aid də bizim bir çox misallarımız var. Məsəl üçün Na amoniakla hidrogen xlorid qazı faza reaksiyaya daxil olur və NaCl xlor əmələ gətirir. Yəni burada mayedan ya da sudan söhbət getmir. Qaz fazada da bu reaksiya baş verə bilər. Ona görə də nəzəriyyə burda öt çatışmazlığını ortaya qoyur əslində. Duz əmələ gəlmə reaksiyaları susuz məhlullarda da gedə bilər. Məsələn, bu gördüyünüz reaksiya əslində mahiyyət itibari ilə kaliumla HClO4 arasında gedən bir reaksiyadır. Burdan kalium xloro4 əmələ gəlir və burada Əsas məsələ ondan ibarətdir ki, reaksiya su mühitində yox, amoniak mühitində gedib. Yəni burada maddələrin həll edicisi su deyil, amoniaktır və gördüyünüz kimi su mühit olmadan da düzəmləyə gelmə reaksiyaları baş verə bilər. Və bütün bu çatışmazlıqlar bizi vadar eləyir ki, elektrolitik hissasiyyə nəzəriyinə bir alternativ axtaraq. Növbəti nəzəriyyəmiz solvosistem nəzəriyəsidir. Solvosistem nəzəriyyəsinin mahiyyəti ondan ibarətdir ki, bu nəzəriyyə deyir ki, solvosistem nəzəriyyəsi Maddələrin turşu əsas xassələrini onların məxusi ionlaşması əsasında izah edir. Əvvəla gəlin aydınlaşdıraq ki, bu məxusi ionlaşma nə deməkdir. Məxusi ionlaşma dedikdə, molekulun öz-özünə ionlaşması başa düşülür. Məsələn, su molekulu H3O müsbət və OH mənfi ionlarını özü əmələ gətirə bilər və ya HCl məhlulunda E, deməli SH3 müsbət və HS mənfi ionları mövcud olur. Ya da hidrogen florid məhlulunda HF müsbət və ya flor mənfi ionları mövcud olur. Və neytral məhlulda bu ionların qatlığı bir-birindən bərabər olur. Yəni mahiyyət itibari ilə məhlulda nə qədər tutaqca H3 müsbət varsa, o qədər də OH mənfi olur. Yaxşı, nəzəriyyə turşu və əsasları necə izah eləyir? Nəzəriyyə deyir ki, qarışıqlı təsirs nəmanını mühitdəki müsbət yükün Məxfusi ionların, daha doğrusu müsbət yüklü məxfusi ionların qatlığını artıran maddələr turşudur. Yəni ki, hansı maddə ki, bu H3O-nun qatlığını suda artıracaq, mən ona turşu deyəcəm. Və hansı maddə ki, məhlulda OH-nın qatlığını artıracaq, mən ona deyəcəm əsas Baxın görürsüzmü? Yəni bu nəzəriyyənin mahiyyəti budur. Əslində yenə deyirəm, orta məktəb kitabında biz bu nəzəriyyədən də istifadə edirik. Ən azından H+ müsbət bizə yad olan bir hissəcik deyil, bunu biz bilirik. Və bu nəzəri bu hissəcik daha doğrusu solv sistem nəzəriyyəsindən gələn bir məqamdır. İndi davam eləyək. Bu nəzəriyyə əslində turşu və əsas anlayışına daha geniş yanaşır. Yəni elektrolitik dissosiasiya nəzəriyyəsinin limitlərini kərar aşır və deyir ki, HF məhlulundakı kalinflorə əsas kimi baxmaq olar. Çünki kalin floridlə səs etdiyi zaman flor mənfi ionunun qatlığını artırır və biz az öncədə demişdik ki, mənfi yüklü məxsus ionun qatlığını artıran maddələrə nə kimi baxa bilərik biz əsas kimi. Yəni əgər HF məhlulunda HF müsbətlərlə flor mənfilərin qatlığı bərabərdirsə, əgər hansısa bir maddə flor mənfimin qatlığını artıracaqsa, mən ona təbii ki, də nə kim baxmalıyam? əsas kimi. Yəni bu da əsasən solv sistem nəzəriyyəsinin mahiyyətidir. Solv sistem nəzəriyyəsi bir yerə qədər gözəldir, amma onun da təbii ki, öz çatışmazlıqları var. İlk öncə çatışmazlıq ondan ibarətdir ki, solv sistem nəzəriyyəsi sulu məhlullarda gedən turşu-sas reaksiyaları izah edir. Burada problem yoxdur. Amma məhlul iştiraki olmadan gedən reaksiyaları izah eləyə bilmir. Məsələn, mənim az öncəki misallarda göstərdiyim amonyak mühitində gedən reaksiyalar olsun və ya Orda e, digər, yəni məsələn, e, hidrogen xloridlə amoniya arasında gedən reaksiya olsun. Bunların izahında da solvat sistem nəzəriyyəsi çətinlik çəkir. Ona görə də bunlarla paralel bizim daha başqa bir nəzəriyyəyə ehtiyacımız var. Növbəti nəzəriyyəmiz proton nəzəriyyəsidir. Proton nəzəriyyəsinin mahiyyəti ondan ibarətdir ki, proton nəzəriyyəsi deyir ki, protonu verən istəciklər turşudur protonu qəbul edən səciiklər isə əsasdır. Əslində proton nəzəriyyəsi də bizə yad deyil, çünki biz turşulardan danışarkən onların hidrogeni proton şəklində ayırabilmək qabiliyyətlərindən danışırıq. Xüsusilə 10-cu sinif kimyasının ilk hissələrində bu haqqda geniş məlumat verilir. Yəni niyə bəzi turşular hidrogeni proton şəklində asan ayırır, niyə bəziləri çətin ayırır. Yəni mahiyyət etibarı ilə biz proton nəzəriyyəsini orta məktəb kimya kursunda keçirik. Amma sadəcə bunun adını vermədən keçirik. Belə başa düşək. Şey. Proton nəzəriyyəsi Turşuları 3 qrupda nəzərdən keçirir. İlk öncə deyir ki, neytral turşular var. Neytral turşular nədir? Məsələn, hidrogen xlorid bir neytral turşudur. Yəni hidrogen müsbət protonu neytral bir istəcikli deməli gəlir deyə buna deyirik neytral turşu. Anion turşuları da var. Məsələn, HSO4- mənfi. biz buna turşu qaldığı deyirik, amma bu nəzəriyə görə onu anion turşu deyir. Yəni deyir ki, bu turşudur, sadəcə anion halında olan bir turşudur. Yəni mahiyyət etibarı ilə o da bizə H müsbət ionu əmələ gətirə bilər. Və bir də kation turşuları var. Məsələn, H3O müsbət ionuna bu nəzəriyə bir turşu cümə baxır və deyir ki bu da yeri gələndə mənə H müsbət ionu əmələ gətirə bilər. Bu nəzəriyyəyə görə su amfoterdir. Yəni saf su niyə neytral mütdəsailər? Çünki suyun özü amfoter qəbul olunur bu nəzəriyyədə. Məsələn deyir ki, H2O parçalanır H müsbət və OH mənfi ionlarına və H müsbət ionu təzədən suya birləşib H3O müsbəti əmələ gətirə bilər. Və bu nəzəriyyədə e, su molekulu həm hidrogen ayırdığı üçün, həm də hidrogen protonunu birləşdirdiyi üçün bir amfoter maddə hesab olunur. Nəzəriyyə müxtəlif maddələrin turşu və əsaslılığını protona həssislik əsasında izah eləyir. Protona həssislik el nədir? Əslində bunu sizə elektron həssislik belə müqayisəli şəkildə izah edə bilərik. Demişdik ki, elektronun qəbul etmək, yəni atomların elektron qəbul etməyə marağı elektron hərisliyi ilə tənsil olunurdu. Burada da protona hərislik deyilən bir anlayış var. Protona hərislik də eyni şeydir. Yəni molekulun proton birləşdirmək qabiliyyəti əslində onun protona hərisliyidir. Və burada sıraya fikir verin. Amoniakın protona hərisliyi çox yüksəkdir və HCl4-un protona hərisliyi isə çox aşağıdır. Aytdı məsələ ki, hansı maddənin ki Protonu hərisliyi yüksək olacaq, o təbii ki protonu tutacaq. Yəni protonu qəbul edəcək və qəbul edən hissəciklər nə adlandırılırdı? Yuxarıda biz qeyd elədik, əsas adlandırılırdı. Əgər hansı hissəcik ki protonu ya asan tuta bilməyəcək və bir növ protonu özündən ayrılacaq. Nəzəriyyəyə görə həm maddələr olacaq turşu. Və bu sıraya fikir versək, bu sıra əslində bir növ turşuların güvətliyi sırasıdır. Düzdür, sıranın içində amoniak da daxildir. E, burada əsas xassəli və neytral e, su da daxildir, amma ümumiyyətlə sıraya bu şəkildə baxdığımız zaman bu nəzəriyyə deyir ki, hər maddə Mayan qədər turşu və əsas xüsusiyyətinə sahibdir və bu da onların protona həssizlikləri ilə izah olunur. Məsələn, protona həssizliyi çox olan maddə, az olan maddəyə nisbətən əsas xəssiyyət göstərəcək. Məsələn, burada amonyak sudan daha əsasidir və ya su, etil spirtindən, yəni C2H5OH-dan daha əsas xassəli idi və belə-belə fikir verirsizmi? Turşular özləri belə bir-birinə nəzərən əsaslı xassəli və ya turşu xassəli ola bilərlər. Və burada biz bir şeyi görürük ki, əslində turşu və əsas anlayışı nisbidir. Yəni bir maddə bir başqa maddiyə görə turşu ola bilirsə, başqa bir maddiyə görə onu əsas kimi qəbul edə bilərik. Məsələn, mündərianın davamına baxaq, yəni nəzəriyyəmizin davamına baxaq. Su məhluluna nisbətən maya amonyakta maddələr daha çox turşu xassəsi göstərir. Niyə? Çünki su amonyaka nisbətən bir qədər turşudur. Ağır zamanda, yəni amoniak burada suya nisbətən daha çox əsas xassəli olduğu üçün bir maddə suda göstərdiyi turşu xassəsinin daha qat-qat yüksəyini amoniak məhlulunda göstərir. Məsəl üçün gəlin biz götürək, tutaq ki Hidrogen floridə çox uzağa getməyək. Hidrogen florid su mühitində nə qədər turşudsa, baxın hidrogen florid burdadır. Su mühitində bu nə qədər turşudsa, amonyak mühitində turşuluğu bir o qədər artır. Yəni bir neçə qat artırır. Bu da nə ilə izah olunur? Bu da axırıncı müddə ilə izah olunur. Sulu məhlulə nisbətən maya amonyakta maddələr daha çox turşu xassəli idi. Təbii ki, bu bir misaldır. Məsələn biz burada etil spirti ilə suyu ilə müqayisə edə bilərik və deyə bilərik ki, maddələrin etil spirtindəki turşu xassələri sudakı turşu xassələrindən daha zəifdir. Yəni ümumiyyətlə bu e, proton nəzəriyyəsini ümumiləşdirsək görərik ki artıq turşu və əsas anlayışlarının sərhədləri bir-birinə qovuşur və qovuşur deyəndə əslində bir-birinin içinə keçir. Yəni biz burada artıq konkret turşu və əsası fərqləndirə bilmirik. Yəni maddələr e, proton vermə və qəbul etməsinə görə bir müddət əsası xassə göstərdikləri halda başqa bir müddət onlar turşu xassəsi göstərə bilirlər. Və görürsünüzmü artıq turşu əsas anlayışı e, belə deyək, öz mahiyyətini artıq bir sıralamaya qoyur. Yəni bir necə deyirlər, ardıcıllığa qoyur. Yəni o ardıcılığa görə sənin turşu qəbul etdiyin maddə hansısa bir başqa maddənin çərçivəsində özünü əsas kimi də göstərə bilər. Proton nəzəriyyəsi gözəldi, mükəmməldir. Yəni çatışmazlıqları demək olar ki, yoxdur, amma bəzi məqamlar var ki, proton nəzəriliyəsindən başqa bizim başqa bir nəzəriyyəyə də ehtiyacımız olur. İndi isə gəldik elektron nəzəriyyəsinə. Elektron nəzəriyyəsi əslində proton nəzəriyyəsinin qardaşı kimi nəzərdən keçirilə bilər. Çünki nəzəriyyənin mahiyyəti çox sadədir. Elektron nəzəriyyəsi deyir ki, elektron cütünün donor olan maddələrə əsas kimi, elektron cütünün akseptor olan maddələrisə tuşu için baxıram. Yəni ki, əgər bir maddə artıq elektron cütünə sahibdirsə, o, bu nəzəriyyəyə görə Lewis əsası hesab olunur. Əgər bir maddə elektron cütünü qəbul edə biləcək bir hissəcik e, saxlayırsa özündə bu artıq lüisin turşusu hesab olunur. Məsələn aşağıda gördüyünüz kimi elektron cütünü saxlayan hissəcik burada çıxış eləyir lüis əsası kimi, elektron cütünü qəbul edəcək hissəcik, yəni H müsbət isə burada çıxış eləyir lüis turşusu kimi. Və bu bizdə çox sadə bir misaldır. Buna aid bir çox başqa misallar da verməyəllər. Hətta bizim az öncə izah edə bilmədiyimiz, yəni digər nəzəriyyələrlə izah edə bilmədiyimiz Amonyakın hidrogen xlorid möhütdə dozaməli gətirməsini də əslində bu nəzəriyyə, elektron nəzəriyyəsi də izah eləyə bilər. Elektron nəzəriyyəsi çox qısadır, yəni e, proton nəzəriyyəsi olduğu üçün bu nəzəriyyə bir növ sıxışdırılır, yəni bəzi proseslərə tətbiq olunur. Çünki elektron nəzəriyyəsi e, proton nəzəriyyəsindən biraz geridə qalır. Proton nəzəriyyəsi bir çox prosesləri izah eləyir, amma yeri gələndə elə yerlər olur ki, Praton nəzəriyyəsi izah edə bilmədiyin üçün biz elektron nəzəriyyəsini istifadə edirik. Və burada lüyəs əsaslılar və lüyüs turşuları ilə qarşılıqlı təsirdə olan çox davamlı birləşmələr də əmələ gətirə bilər. Buna aid də bir çox kompleks birləşmələr də misallarımız var. Kompleks birləşmələr də kimyanın maraqlı mövzularından biridir. Ümid eləyirəm ki, ona aid də çox maraqlı bir video çəkəcəyik və hələlik ki biz nəzəriyyələrlə tanış olmağa davam eləyək. Geldik nəticə və ümumiləşdirməyə. Əslində ən maraqlı hissələrdən biridir. Nəticə və ümumiləşdirmə. İlk öncə qeyd eləyək ki, turşu əsas nəzəriyyələrinin hər birinin öz üstünlükləri və çatışmazlıqları var. Yəni heç bir nəzəriyyə öz özüyündə mükəmməl deyil. Yəni elə bir deyə bilmərik ki, bu nəzəriyyə bütün turşu əsas xüsusiyyətlərini izah edə bilər. Elə bir şey yoxdur. Onların hər birinin müxtəlif şəraitdə turşu əsas xassələrinin izahında tətbiqi daha məqsədə uyğundur. Yəni hərəsinin öz yeri var. Məsələn biz deyirik ki, niyə orta məktəb kimya kursunda bizə proton nəzəriyyəsi və ya elektron nəzəriyyəsi dərindən öyrədilmir. Əslində sizin keçdiyiniz materialda elektrolitik hissəsi nəzəriyyəsi bir çox prosesləri izah etməyə bəs eləyir deyə buna ehtiyac yoxdur. Yəni bucür düşünmək lazımdır. Torşu əsas nəzəriyyələrinin bir çox praktik tətbiq sahələri mövcuddur. Gəlin də o praktik tətbiq sahələrinə baxaq. Misal göstərək ona. İlk öncə qeyd eləyək ki, neytrallaşma reaksiyaları, hansı ki bu neytrallaşma reaksiyaları, e, belə deyək də, nitrat turşusunun e, alkanlara təsirində ilk öncə şagirdlərin qarşısına çıxır. Bu neytrallaşma reaksiyaları niyə qatı sulfat turşusu iştirakında aparılır? Yəni bu ən çox verilən suallardan biridir. Niyə duru yox, məsə qatı sulfat turşusunun iştirakında? Burada izah belə verilir ki, qatı sulfat turşusu iştirakında sulfat müytidində nitrat artıq əsaslı xassə göstərir fikir veririki yəni sulfatın mühitində nitrat özü turşudur amma kimə nəzərən turşudur suya nəzərən turşudur amma sulfat turşudur deyir ki mən olan mühitdə sən turşu ola bilməzsən sən mənə nəzərən əsasisən və buna görə də aşağıda gördüyünüz proseslər baş verir və bu NO2 mənfi ionun eyni yerə gəlir və bildiyiniz kimi Altanlardan, e, belə điyək, hidrogeni qoparıb yerinə keçmə işlərinə də məs bu NO2 ionu, daha doğrusu NO2 qrupu belə deyək, baxır. Və bundan başqa florla birbaşa təmas çox təhlükəlidir, bilirsiz. Flor çox aqressiv, təhlükəli bir e, maddədir kimyəvi nömətdir. Onun gördə florlaşma reaksiyaları florla yox, HF mühitində aparılır. Və bu da əslində bu nəzəriyyənin mahiyyəti ilə izah olunur. Yəni necə olur ki, florla birləşdirmə prosesini həm də HF ilə aparmaq mümkündür və bütün bunların hərsinə bu nəzəri dən keçirdiyimiz nəzəriyyələri izah edir. Beləliklə bir video dərsimizin daha sonuna gəldik. Bəyənmək, paylaşmaq, e, rəy yazmaq imkan daxilində. Ya dan çıxmasın və aşağıda quizimiz var. Quizimizi işləyin. Nəticəniz 80% dan aşağıdırsa qayıdıb video dərsimizi bir daha izəməyinizi məsləhət görürəm. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video dərslərdə görüşənə qədər deyirəm. Hələlik.